Bu gün sizə qorxu və kədərin ifrat halı haqqında danışmaq istəyirik. Bu hadisə Musa əleyhissəlamın anasının başına gəlib. Bir qadının belə bir ağla gəlməz şey etməsindən daha betər bir hal təsəvvür etmək çətindir bəlkə də. O bilir ki, əsgərlər gəlib evlərinin qapısını qıracaq və övladını gözlərinin qabağında öldürəcəklər. Yeni doğulmuş körpəsinin qətlini düşünən bir ana üçün ən yaxşı çıxış yolu, hansı ki bunu onun qəlbinə Allah saldı, körpəsini bir səbətə qoyub çaya atmaq idi. Ayədə çaya yavaşca buraxmaq da deyilmir. Ayədə ilqa sözü keçir. Yəni atmaq, tullamaq deyilir. Və sən səbəti çaya tullasan, o çevrilə bilər və ya bir qayaya, bir daşa dəyə bilər. Həmsinin suyun içində heyvanlar da var. Yəni hər şey ola bilər. Bir ana körpəsini çox dayaz bir hövzun bir metr kənarında görsə, o an qorxudan titriyər. Əlində nə varsa atar, hamını itəliyib körpəsinin yanına qaçar. Analar az yaşlı uşaqlarını balaca bir yerdə çimizdirəndə belə suyu dayaz edirlər. Uşaq bir az su doldur deyəndə, yox, yox, çox təhlükəlidir, batarsan deyərlər. Yəni, anaların daim qəlblərində qorxu olur. Amma bu ana öz yeni doğulmuş körpəsini səbətə qoyub çaya atmalı oldu. Bu anı təsəvvür edə bilirsinizmi? Və o qadın bunu edəndə səbətin arxasınca baxa da bilmədi. Körpəm deyə qışqıra da bilmədi. Çünki o bunu etsəydi, əsgərlər sağ bir körpənin olduğunu bilib onu öldürə bilərdilər. Beləcə çay səbəti qısa bir zamanda gözdən itirdi. Bundan sonra isə o ana dözülməz kədərlə yaşamağa başlayır. Mən nə etdim, körpəmə nə olacaq? Və belə vaxtlarda Allah Azza və Cəllə ona ilham etdi. Qorxma, kədərlənmə. O yenə də qorxsa da, qəmgin hiss etsə də, biz bu hissəni öyrənirik. Allah sənə kömək edəcək. Ancaq qorxuya və kədərə son verməklə deyil. Allah sənə bu iki hiss olan qorxu və kədərə qalib gəlməyi öyrədəcək. Çünki bu iki hiss çox güclüdür. Bu hisslər insanı əsəbləşdirib yanlış qərarlar almasına səbəb ola bilir. Bəlkə də artıq yaşamaq istəməyə bilərlər. Amma Allah insana bunlara qalib gələcək güc verə bilər. Normalda bizim belə gücümüz yoxdur. Bu qadının etdiyini başqa heç kim edə bilməzdi bəlkə də. O bunu etməyə dayana bildi və sağ qaldı. Allah isə Quranda belə deyir, Musanın anasının qəlbi bomboş olmuşdu. Təsəvvür edin ki, o ananın qəlbi yanırdı. Əgər qəlbinə səbir əta etməsəydik, az qala onu biruzə verəcəkdi. Bu qissədən öyrəndiyimiz nədir? Biz öyrənirik ki, sən və mən öz duyğularımızı cilovlamaq qabiliyyətində deyilik, ta ki, Allah bizə güc verənə qədər. Beləcə körpənin olduğu səbət suyun üzərində üzməyə başlayır. Ananın qəlbi isə Allahdan gələn müdaxilə ilə güclənir. Biz onun qəlbini möhkəmləndirdik, deyir ayədə. O peyğəmbər deyildi, amma bizim bu ayədən öyrəndiyimiz şey odur ki, Allah bizim qəlbimizə güc verəcək ki, ən güclü qorxuya və kədərə qalib gələ bilək. Qorxu və kədərin getməyəcək, amma Allahın sənə verdiyi güclə onların öhdəsindən gələcək qədər güclü olacaqsan. Sən dağılmayacaqsan, qəlbin dağılmayacaq. Allah o ana haqqında ayədə deyir ki, o ən çox inananlardan idi. O həqiqətən də öz inancına bağlı idi. Heç vaxt körpəsinin batmasını qəbul etməyəcək, öz inamını və ümidini saxlayacaqdı. Bu ayədən anlamaq olur ki, nə qədər güclü iman varsa, o qədər güclü ümidin olar. Biz inancımızla, ümidimizlə Allaha dua edəcəyik və beləcə Allah bizə qəlbimizi bütöv saxlamağa güc verəcək və sarsılmaqdan qoruyacaq. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.